Hazırda şəhidimiz Həmzəyev Əfqankədəyəm. Görən bu Borsonlu kəndindəyəm. Mənim bir həftə öncə Əfqan baramız vətən torpaqları uğrunda, Qarabağ uğrunda canına fəda verdi. Əslində artıq biz post-müharibə dövrünü yaşayırıq. Müharibədən sonraki dövrü yaşayırıq, amma çox təəssüflər ki, şərəfsiz alçaq qonşularımız yenə də qan tökməkdə, yenə də məsumlarımıza qıymaqdadırlar. Təbii ki, Əfqanda birinin əskəri kimi vətən torpaqları ilə Qarabağ uğrunda canını fəda etdi. Post-müharibə dövrü, müharibədən sonraki dövr olsa da bir əskər kimi öz hərbi xidmətini, vətənə xidmət borcunu yerinə yetirərkən snayper gülləsindən şəhidlik məqamına ucaldı. Çox çətindir danışmaq, xüsusən də acılı, dərdli şəhid valideynlər qarşısında bu cür şəraitdə yaşayan insanlar qarşısında danışmaq çox çətindir. Bəli, çox təəssüflər ki, şəhidlərimiz ancaq kasıbların zülümlə böyüdülmüş, zülümlə böyüdülən ailələrin övladlarıdır. Hərçənd ki, bu evin vəziyyətini görürsünüz. Çöl tərəfdən daha bərbat gündədir. Bəli, bax, vətən torpağı uğrunda, Qarabı uğrunda canını fəda edən uşaqların 99% məhz bax, bu cür şərasiz evlərdən, zülümlə böyüdülmüş, əziyyətlə böyüdülmüş evlərdən, ailələrdən çıxıblar. Bəli, bax, məhz belə oğullar şəhid olurlar və şəhid olmalıdırlar. Təbii ki, yəni bu söz bəlkə də valideynlərin yanında demək biraz çətindir. Amma məhz həqiqətən də bu günə qədər baxmışıq, şəhidlərin yəni 90-99% kasıb, imkansız ailələrin, çox çətinliklə böyüdülmüş, uşaq böyütmüş ailələrin övladları da. Bəli, onlar üçün böyük ağırdır, ağır yükdür. Böyük dərddir, acıdır, həm də şərəfdir, qürurdur. Mən şəhidimizin qarşısında baş əyirəm, ruhu qarşısında baş əyirəm, onun valideynləri qarşısında, onu Əfqanın min bir əziyyətlə, bax bu evdə, bu uçuq, salxaq bir evdə böyütmüş, zillətlə böyütmüş valideynlər qarşısında baş əyirəm.